Kənddən şəhərə həftə sonu yarmarkası bugündən paytaxt sakinlərinin ixtiyarına verilib. Bayrama qədər davam edəcək yarmarkadakı qiymətlərlə maraqlanmışıq. Sorpamız 10 manat, qaymağımız 7 manat, pendirimiz 10 manat. Yarmarkanın keçirilməsində əsas məqsəd yerli fermerlər üçün alternativ satış kanalı yaratmaq və şəhər sakinlərini təbii, sağlam kənd məhsulları ilə təmin etməkdir. Biz fermerlər üçün qəşəkdir, rahatçılıqdır, gətirik məhsullarımızı satırıq. Təbii ki, özümüz bişirmişik, öz əl məhsullarımızı. Alıcılar da vəziyyətdən məmnun görünürlər. Hazırda dadırsınız məhsulu? Yaxşıdır. Yəni, marketlərə baxanda münasibdir. Kəşəm ki, belə gətirsinlər, biz də götürək bu məhsullardan. Yarmarkada alış-veriş etmək istəyənlər yeni il bayramına qədər hər həftənin şənbə bazar günləri səhər saat 8-dən axşam saat 7-yə qədər Gənclik metro stansiyasının yanında təşkil edilmiş məkana üz tuta bilərlər. Gülnar Ələmdar qızı, Emil Rızayev, ARB Xəbər.